Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Şiyeliğin heyqəti, şiyeliği tanımaq barəsində olan 34-cü videomuzdur bugünləri inşallah. Baxın görün şiyə elm əhlinə olan Muhammed el-Məqdisi, Muhammed el-Məqdisi söyləyir ki, bütün peyğəmbərlər Adəmdən bağışlayaraq deməli, əhl-i beyt vasitəsilə Allah'a nə etmişlər, yaxınlaşmışlar və təvəssül etmişlər. Dinleyin, dəyərli müsəlmanlar. Təvəssül fəsirəsən əhl-ül beyt. Предание говорится, что каждый раз, как Адама, да пребудет над ним мир, настигала какая-либо проблема или беда, Söyləyir ki, nə zaman ki Adəm əleyhissalamı hər hansısa bir çətinlik, sıxıntı, imtihan gələrdisə, bu zaman o Bu zaman Adəm əleyhissalam Allah Taala'ya dua edərdi onların vasitəsi, yəni kimin? Əhl-i beytin vasitəsilə. Və Allah Taala da onu bu bəladan, bu sıxıntıdan nə edərdi? Qurtarardı. Və sonra söyləyir ki, bu sünnət də, yəni bu əməl də, hansı ki Adəm əleyhissalam bunu etdi, Əhl-i Beyt vasitəsilə Allaha təvəssül etdi, bütün peyğəmbərlərin sünnəti oldu. Adəti oldu. Во время потопа Ноа, да пребудет над ним мир, тоже совершил тавассул Аллаху посредством них. Hətta Cəbrail salamdır onların yanına gələr. Və peyğəmbərlərin, yəni ondan əvvəlki peyğəmbərlərin Allah-u Teala'ya Əhl-i Beyt vasitəsilə yaxınlaşdığını söyləyərdi və həmçinin Nuh əleyhissalam da Əhl-i Beyt vasitəsilə Allah-u Teala'ya nə etmişdi? Təvəssül etmişdir, söyləyirlər. Allahu Akbar. Həqiqətən də bu böyük bir iftira və yalandır. Çünki Adəm əleyhissalam, necə ki Allah-u Teala Quran-ı Kərimdə xəbər verir və digər peyğəmbərlər də öz ehtiyaclarından, sıxıntılarından yalnız Allah-u Teala'ya dua edib Allah'tan yardım diləyərdilər.